Şir Tofik oğlu Yusifov 29 sentyabr 1956-cı ildə Bakı şəhərində doğulmuşdur. 1974-cü ildə 194 saylı məktəbi bitirir və Sasovski adına mülki təyyarəçilik məktəbinə daxil olur. 1977-ci ildə təhsilini başa vurur və Yevlaxda işə başlayır. AN-2 təyyarəsinə komandir təyin edilir. 1988-ci ildə Bakı Dövlət Universitetinin Hüquq Fakültəsinin qiyabi şöbəsini bitirir. Respublika ilk hərbi vertolyot eskadrilyasının yaradılması olduqca çətin bir iş idi. Zakir bu işin öhdəsindən Azərbaycanın milli qəhrəmanı Yavər Əliyevlə gəldi. Hərbi təlimlər və ardınca Qarabağa uçuşlar. Bu uçuşlardan ən uğurlusu 11 aprel oldu. İlk dəfə hərbi vertolyotla havaya qalxan Zakir Yusifov Füzuli Xocavənd istiqamətində uğurlu uçuş edə bildi. O döyüş tapşırığını başa vurur və geri dönür. Cəsur komandir Zakir 100-dən artıq uçuşlar edərək erməni yaraqlılarının xeyli zirehli texnikasını məhv etmişdi. O, Füzuli, Xocavənd, Tərtər, Ağdərə, Şuşakənd səmalarında əsl qəhrəmanlıq səhifələri yazmışdı. 11 oktyabr 1992-ci il növbəti uçuş zamanı onun vertolyotu ermənilər tərəfindən vuruldu. Sefiyan kəndi istiqamətində uçarkən vurulan vertolyotun heyəti həlak oldu. Azərbaycan Respublikası Prezidentinin 5 fevral 1993-cü il tarixli 457 saylı fərmanı ilə Yusifov Zakir Tofiq oğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilmişdir. Bakı şəhərinin Şəhidlər Xiyabanında dəfn edilib. Vaxtı ilə oxuduğu 194 saylı məktəb və Bakının küçələrindən biri qəhrəmanımızın adını daşıyır. Məhərrəm Mirəzizoğlu Seydov 7 sentyabr 1952-ci ildə Şərir rayonunun Alışar kəndində anadan olmuşdur. 1969-cu ildə burada Nərmanov adına orta məktəbi bitirmişdir. Məhərrəm xüsusi Bakı Milis Məktəbini də bitirmişdi. Milis kapitanı Məhərrəm Şərir rayonunda baş inspektor işləyirdi. 1990-cı ildə Sədərək rayonu da başqa rayonlar kimi erməni yaraqlılarının hücumlarına məruz qalırdı. 18 yanvar 1990-cı il ermənilər Kərki kəndinə hücum edərək evləri yandırır, silahsız günahı olmayan dinç sakinləri min bir vəhşiliklərlə qətlə yetirirdilər. Şərur rayon Daxili İşlər Şöbəsi məlumatı alan kimi polis işçilərini hadisə yerinə göndərir. Qanlı döyüşlərdə hər iki tərəfdən xeyli ölən və yaralananlar var idi. 19 yanvar polis kapitanı Azər mühasirəyə düşmüşdü. Məhərrəm onu xilas etmək tapşırığını öz üzərinə götürdü. O vuruşaraq polis kapitanının yanına çata bildi, amma o özü mühasirəyə düşdü. Son nəfəsinəcən vuruşaraq döyüşçü dostlarını xilas edən Məhərrəm qəhrəmancasına həlak oldu. Azərbaycan Respublikası Prezidentinin 6 iyun 1992-ci il tarixli 831 saylı fərmanı ilə Kapitan Seydov Məhərrəm Mirəzizoğlu ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülmüşdür.